Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Laçın yolunda şok qalmaqal. Ermənilər sülh məramları ateşə tutdular. İyunun 12-sində axşam saatlarında Laçın keçidindən keçərək getmək istəyən sülh məramlar ateşə tutulub. Cavab ateşi ilə bir silahlı zərərsizləşdirilib. Dərhal hərəkətə keçən Qarabağdakı sülh məramlarının komandanlığı atəş açanların erməni silahlı dəstənin üzvləri olduğunu aydınlaşdırıb və atəş açan 4 erməni həbs edilib. Alpaz xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Ermənilərin Ragir AM saytının yazdığına görə Laçın keçidindən keçməklə sülh məramlı missiyanın bir kolonu Ukraynaya səfər etməli idi. Lakin ermənilər sülh məramlı missiyanın Qarabağdan getməsinin qarşısını almaq üçün bu təxribata əl atıb. Erməni saytı belə yazır. Snayperlerimizin təlimindən görüntülər. 2022-ci ilin döyüş hazırlığı planı uyğun olaraq Azərbaycan ordusunda snayperlerin peşəkarlığının artırılması və döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə təlim keçirilir. Bu barədə AXAR AZA Müdafiə Nazirliyindən məlumat verilib. Təlim zamanı snayperler gecə və gündüz vaxtı atəş mövqeyinin seçilməsi, fərdi və qrup şəklində müxtəlif məsafələrdə yerləşən hədəflərin aşkar olunaraq sərrast atəşlə məhv edilməsi, eləcə də digər mövzular üzrə qarşıya qoyulan tapşırıqları icra edirlər.